Videonu izləyib nə deyəcəyimi bilmədim. Hörmətsizliyin bu dərəcəsi yox daha. Döyüşüb, vuruşub torpaqları azad et. Düşmən texnikasını götür, Bakıda Qənimətlər Parkında nümayiş olunsun. Özün gəl ki, canlı yaşadığım tarixi bir də elə-belə görəsən. Amma səni içəri buraxmasınlar. Adam bilmir, gülə ya ağlaya. Qənimətlər Parkına qazilərimiz niyə buraxılmır? Görüntülərə aydınlıq gətiriləcəyini ümid edirik. Qeyd edək ki, Qənimətlər Parkına giriş 2 manatdır. İstisna hallar var. Amma deyəsən, can qoyub yarımcan olan qazilərimizə bu istisnalar aid deyil. Sözümüzü bitirib, şərhi sizlərin ixtiyarına buraxırıq. Qənimətlər Parkına gəldik. Halbuki, bəzi şəxsləri Qənimətlər Parkına buraxılsa da, biz qazilərə hükmündə dəyər qiymət verilmədiyi üçün Qənimətlər Parkına bizi buraxmadılar. Qanaq prezidentimizə də ki, özdə çəkdirmimizi bildirir ki, bugünkü gündə qazilərə dəyər qiymət verilir. Çox sağ olsunlar, Allah razı olsun. Həmən TNK-da bilin, T-72 tanrının birini gətirən oğlanı bilir mənə. Bugünkü gündə qazıya mağdışından buraxmadılar. Çox sağ olsunlar. Qənimətlər Parkın rəhbərliyinə də öz təşəkkürümü bildirəm ki, bugünkü günlə bizi sahib, hörmət və dəyərlə qalınlar. Çox sağ olun.